Azərbaycanın Ermənistan ilə dövlət sərhəddində düşmənin təxribatları davam edir. Bu barədə BİQAZ-a Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən məlumat verilib. Bildirilib ki, fevralın 2-də saat 05:00 radələrində Ermənistan Silahlı Qüvvələrinin Qazax rayonunun işğal altında olan Aşağı Əskipara kəndi ərazisindəki bölmələri tərəfindən həmin istiqamətdə dövlət sərhəddinin müdafiə və mühafizəsinin həyata keçirən dövlət sərhəd xidmətinin sərhəd döyüş məntəqəsinə doğru pulemyot silahdan 20 dəfə atəş açmaqla atəşkəs rejimi pozulub.